çok sevindik. Cənab Prezidentin bugünkü çıxışı, saat 10'da olan çıxışı bizi gururlandırdı. Biz Prezidenti sevirdi, indi lap çok sevdi, çok böyle güvenirdi. Bu ilki Novruz təbriki bir başqa idi. Bu il bayramı gün o gün olsun tipli təsəlli cümlələr ilə yox, o günü yaşaya yaşaya qeyd edirik. Prezident İlham Əliyevin Şuşada, Cıdır düzündə qaladığı tonqal bütün azərbaycanlıların ürəyini isitdi. Düz 28 ildən çoxdur ki, biz belə bir təbrik görməmişdik. Misli bərabər olmayan təbriki ilə ölkə başçısı özü Şuşadan, Cıdır düzündən etdi. Təbii ki, bu da insanlar arasında çox böyük sevinclə qarşılandı. Bütün Novruzlardan çox fərqlidir. Nədən bizim Qarabağımız, birinci Şuşamız bizdədir. O Şuşanı götürən zaman elə hissələr var idi ki, heç danışmaq olmurdu. Elə bir ki, uçmaq istəyirdin, elə bir ki, bu dünya bizə verildi. Bu bayram çox bizim üçün çox xoşdur ki, Qarabağ bizimdir. Bizim xalqımız, orada yaşayanlar ümitlə gözləyir ki, ora getsinlər. Prezidentin tez-tez ora getməyi bizim prezidentimizin. Elə onun özü ona bir işarədir.